Kanalımıza müraciət edən Məhəmməd Məmmədov və Nailə Məmmədova bildiriblər ki, onların nəvəsi Toğrul Gözəlov həqiqi hərbi xidmətdə olarkən özünü asaraq intihar edib. Onlar iddia edir ki, buna səbəb sözü gedən şəxsin iki əskəri yoldaşı Əsəd Məmmədov və Fərhad Mustafayevin ona qarşı etdiyi fiziki şiddət və psixoloji təzyiqlər olub. Ailə hərbi hissədə bu kimi halların ilk dəfə baş vermədiyi qənaətinə gələrək qeyd edirlər ki, əskərlərin bir-birinə qarşı bu cür davranmasına məsul şəxslər tərəfindən zamanında nəzarət edilsəydi, hal-hazırda Toğrul Gözəlov həyatda ola bilərdi. Təfərrüatlar video reportajda. Mən Məmmədov Məhəmməd Quluoğlu 1950-ci ildə anadan olmuşam. Gəncə şəhəri Gülüstan qəzəfəsi binanın 6 mənzil 38-də yaşayırıq. Ailəliyəm 2 evladım var. Deməyim ondan ibarətdir ki, 28 yanvar 2001-ci ildə uşağı öz istəyiylə, həvəslə də çağırış yola salmışıq, 041 nömrəli hərbi hissədə qulluq eləyibdi. 2 ay orada, necə deyirlər, bu qarantin deyirlər, elə bir onu keçib, mart ayının 24-də deməli, həmən çasda qulluğunu davam edibdi. Deməli, mart ayının 24-dən mayın 15-nə kimi orada qulluq eləyib. Mayın 15-də səhər saat 12 idi, bizə zəng edilər ki, sizdən bir dənə nümayəndə atası uşaq özünü intihar eləyib. Bununla ilə qədər düzdür, bizim nümayəndələrimiz deyəndə yaxın adamlarımız var idi Bakıda. Onlara telefon etdi, onlar iştirak elədi, gətirib qospitalda, orada hərbi qospital Papalində, orada onu ekspertiza elədilər. İndi biz, mən orada olmamışam, o bizim nümayəndələr orada. Uşağın hərbi hissədə qulluq eləyən devrində demək var ki, razılıq eləyib uşaq. Narazı qalmıyor. Ancaq axır zamanlar demək olar ki, may ayının aprel ayının axırları idi. 20-si, 19-unda orada olmuşuq uşağın yanında. Aprel ayının axırlarından belə məlum olub ki, uşağı çox incidiblər, əsgər yoldaşları, hansı ki, o əsgər yoldaşları ki, onun elə bir il, bir aydı biri qulluq eləyir. Məmmədov Əsəd Əliyaroğlu Qazax rayonundandır. Bir də Mustafayev Fəhrad Siyavuşoğlu Ağdaşı rayonundandır. Bunlar tərəfindən çox təzyiqə məruz qalıb. Təzyiqə məruz qalmanın da səbəbləri ondan ibarət olub ki, orada cəmisi 7 nəfər gənc əsgər olubdur. O 104 bölüm olub, 4 bölümdə də arasında 120 nəfər əsgər olubdur. Deməli, bunlara təzyiq nədən ibarət? Təzyiq belə olub ki, əsgər Məmmədov Əsəd Əliyaroğlu, bir də Mustafayev Fəhrad Siyavuşoğlu tələbləri ondan ibarət olub ki, mənim nəvəmə ki, siz mənim at paltarımı yummalısınız. Uşaq da çox qürurlu uşaq idi. Uşaq buna ehtiraz eləyəndə eləyibdi, daha doğrusu. O ehtiraz eləyəndə uşağı dəfələrlə çəkib bu su şurka deyilən bir yer var, aparıb orada döyüblər. Bunu da mən daha doğrusu bu hadisədən bir neçə gün getmişdim hərbi hissəyə. Bu əsgərlərlə ünsiyyətdə oldum. Əsgərlər deyir ki, biz həmən onlar dediyini əməl edirdik. Nə deyirdisə, at paltarı da yurduq, onun corabını da yurduq. Onlar nə deyirdi, ancaq Toğrul bunu etmirdi. Ona görə Toğrul da dəfələrlə çəkib aparıb döyürlərdi. Sonra mən orada bir dənə əsgərlə ünsiyyətdə oldum. Hansı ki, hadisəyə demək olar ki, hadisədən mənim nəvəlimin ölümündən 10 gün qabaq bir nəfər əsgəri bunlar vurub qıçaqsına xəsarət yetiriblər. Həmən əsgəri, deməli, mənə oranın həkimi var, balaca bir metpuk deyilən bir yer var, həkimlə ünsiyyətdə oldum. Leytenant idi, yoxsa starşent idi, mən dəqiq yadımda döyülü. Dedim, bəs yaxşı, bu əsgər xəsarət yetiriblərsə, siz niyə məlumat verməmsiniz ki, bu ölüm hadisəsində baş verməsin? Dedim ki, əsgər dedi ki, yıxılmışam. Dedim, axı, o yıxılmaq deməklə siz o
Dedi yıxılmışız. Ben niye onu ciddi yoxlamadım? Dedi ben onu öyle bir cürün ki ne kadar təzik etdimse o dedi ki yıxılmışım. Sonra gördüm ki onu mənim müalicə eləməyə gücüm çatmır. Onu hərbi hospitala göndərdim. Prişüldə yerləşir. Onların dediğini deyirəm, mən həkimin dediğini deyirəm. Orada deməli Prişüldə bu hospitalda harcısa bir 20 gün müalicə alıbdı. Bu 20 gün deməli mayın 14-dən 15-inə keçən gecə hadisə baş verəndən sonra hərbi prokuror, Sumqayıt hərbi prokuror işə qarışıb, cinayətkar adlarını çəkdirdiyim iki nəfəri cinayətə cəlb edib və 4 aylık həbs veribdi. Ancaq ondan sonra gediblər hərbi Prişüldəki yerləşən hərbi hospitala həmən əsgərdən izahat alıblar ki, həqiqətən də o həmən o əsgəri də deməli bunlar vurub küçəsini qırıbdırmış. Ondan sonra o Məmmədov Əsədə iş açıblar. Çünki elə bilirsən ona kimi Məmmədov Əsədi tutmayıblar. Ondan sonra əgər o hərbi gedib prokuror oradan izahat alandan sonra uşaq izahat verib ki, məni Məmmədov Əsəd vurdu. Yəni xəsarət yetirdi. Ondan sonra məsələ burasındadır ki, mənim maraqlandığım nədir? Yaxşı, bu əsgəri bu deyir ki, məni vurmayıblar. Bu həkim nətər həkimdir? Yıxılmaqla vurulmanı aydınlaşdıranmır ki, araşdırıb yoxlasaydı, yəni mən bu nəvəmdə belə bir ölüm hadisəsi baş verməzdi da. İstintaq keçsəydi, araşdırsaydılar, dərindən araşdırsaydılar, yəni bu hadisə baş verməzdi. Yəni o qədər demək olar ki, belə ki, qeyri yanaşıblar ki buna. Yəni elə belə dərindən yanaşsaydılar, belə olmazdı. Sonra mən orada hərbi hissədə bir neçə əsgərimdə ünsiyyətdə oldum. Onların deməyinə görə, məsəl üçün, elə biləcəyim ki, nəvəmi gecə yatdığı yerdə gəlib həmən əsgərlər, Məmmədov Əsəd və Mustafa Fəhrad yuxudan durğuzub, bunu aparıb döyüblər. Yəni ona təzik eləyiblər ki, yəni biz deyəni sən eləyəsən. O da deyib, mən sən deyəni nəyə görə eləməliyəm? Mən bura qulluq eləməyə gəlmişəm, yoxsa sənin at paltarı yumağa gəlmişəm. Deyib, o 7 nəfər yuvur, sən də yuvasan. Bu da yumuyub. Axırıncı son bir söhbət belə oldu ki, belə bir hətta əsgərin özü izahat yazıb elə. 14-dən 15-inə keçən gecə həmən əsgərləri o kazarmada yaşayış, kazarma deyim də, o yaşadığı, yatdıqları yerdə çıxardıblar. O 2 nəfər, 7 nəfər əsgəri çıxardıbsa, gedin yatmayın burada. Bunu mən məlumat almışam oradan, həmən əsgərlərdən. Ancaq izahatda da elə əsgər yazıbdır. Onu da izahatı oxuyan mənim kürəkənim gedib hərbi prokurorluğa işlə tanış olanda onları oxuyubdur. Həmən o izahatları, əsgərlər verdiyi izahatı. Bir də bu orada deməli 14-dən 15-dən keçən gecə orada bilmədim, valla starş leytənədir, kapitənədir, dejurnu çast olubdur. Mən ona sual verdim ki, bəs sən dejurnu çastsan. Bu əsgər 14-dən 15-dən gecə tələf olub da, deyilənə görə özünü asıb, ancaq mən inanmıram ki, o elə uşaq da öyle ki, özünü asıb. Buna o qədər təzik olublar ki, o qədər... Bu istər istəməz 14-dən 15-dən sən orada dejunu çast olmuşsan. Sən niyə buna nəzarət yetirmirsən? O elə danış ki, heç elə bil bu hadisə olmamış kimi. Özünü heylə apardı. İndi mənim bir siz nədir tələbim? Tələbim ondan ibarətdir ki, mən xahiş edirəm ki, bax da bu dövlət qurumlarından, hadisi ki, bax, ən çox bu Sumqayıt hərb prokuroruna mən tələb edirəm ki, niyə bu hərbi hissədə bu əsgərlər öz başına mənim nəvəmi döyürlər. Bu hərbi hissənin komandiri var, tağım komandiri var, bunun çavuşu var, bu nəzarətçisi bu, giziri var. Yax, yuxarı deyək ki, komandir çası göyə məlumatı yoxdur. Bu komandir çası və nəyə oturur orada? Əgər əsgəri döyürlərsə, əsgəri, məsəl ki, biz indi yuat yerində baxmışıq bunun sinəsində, burada qıf-qırmızı sinəsi yanıbdır, çiyinləri göm-göy, kürəyi qafqara qaralıbdır.
Yaxşı, bunu yaxşı döyürlərsə bu əsəri, bu da onda bu komandirlər, bu tağın komandiri ya bu çasta nə qədər orada dövlətdən məvunat alanlar var da, əmək alanlar var. Bax onlar nə lazım? Gəri nəzarət eləmirlərsə, orada özbaşınalıq yaranırsa və nəyə görə yaranır özbaşınalıq? Çünki səhlənkarıq, nəzarətsizlik, heç kim aşmıyor. Mən onu dəfələrlə demişəm, məktubda da yazıb göndərmişəm. Respublika Hərbi Prokuroruna, cənab Ali Başkomandana yazmışam, İlham Əliyev cənablarıma. Biz də prezident Mehriban xanıma yazmışam şikayətimi ki, buna ciddi araşdırılsın, baxsın. Əgər büyüyün mənim evladımdır, sabah başqasının evladının başına bu belə bir oyun açacaqlar. O qədər nəzarətsizdir ki, belə nətər deyim, elə bil bu hərbiyə bir oyun oyuncaq kimi baxırlar. Mən başa düşə bilmirəm, ölkənin onurğa sütunu olan hərbi bu dərəcədə çıxsə, valla biz gələcək nəsillərimizi inanmıram ki, qala. Hamısı məhv olub gedəcəkdir. Yoxdur nəzarət, öz başınalıqdır. Mən, indi büyünəri mənim evladımdır. Mənim nəvəmdir, sabah başqasının başına bu iş gələcəkdir. Mən yenə deyirəm, bu Qarabağda, məsəl üçün, erməni hərbçi tərəfindən, əgər bu hadisə baş versə, mən bilərdim, gedib orada vuruşubdur, hə, belə bir hadisə baş. Mənim öz Bakı şəhərində, öz millətimin içində belə işgəncəyə məruz qalıb mənim evladım. Döyülərək, köməksiz vəziyyətdə. Döyülərək, işgəncəyə məruz qalıb uşaq. Mən həkim döyüləm, mən məsləhət almışam həkimlərdən deyir. Elə yeri var ki, hə, məsəl üçün, uşağın, insanın elə yeri var. Ora vursan, insan özündən istərsəməz yıxılır, yəni gedir özündən. Belə şeydən istifadə eləyib, eləyə bilərlər ki, onu da ona görə eləyərlər ki, çünki çatsa, yəni minusdur da. İndi mənim əsas fikirlərimi deməkdə onu deyirəm ki, yəni bu hərbi hissədə bu nizam intizamı olmaması. İndi mən də bu dərəcəyə gətirib çıxardıbdır. İndi mən xahiş edirəm, daha doğrusu tələb edirəm ki, indi iş məhkəmədədir, alim, hərbi alim, cinayət məcəlləsində. Ağır cinayətdir. Bəli. Orada da Rahvi Abbasovdur hakim. Yəni bu işə... Hələ bilmək olmaz. İşi ona veriblər. İndi bu işi baxsın, o cinayəti elə aparsın ki, heç olmasa bu biz də təsəllal axtar, görək ki, bizim uşağımızı bu məhv eləyiblər, tələf eləyiblər. Nəyə görə ki, orada nə yazıb ki, 3 ildən 8 il elə, bu, mən elə başa düşəm, 3 il 8 il nə deməkdir, adi gedirsən bir dənə hadisə eləyirsən, maşından təsadüf o hadisədir, elə ona da 3 il 8 il verirlər. Gedir mal uğurluyor, ona da 3 il 8 il verirlər. Bağışlayın, üzrü sürəm, o narkotik satana da o işi verirlər, amma ölmüş idi bu, buna təzik olub, bunu o qədər təzik eləyiblər, o qədər döyüblər ki, onu bir dəfə də ölmüyü, dəfələrlə döyülübdür. Peki dedinin döyüblər, əvlərin döyülübdür. Siz bilirsiniz nətəri, bunu mən indi düzdür, orada hərbi prokurorun verdiyi elə bil o hası ki, cinayət işi açılıbı, onda düzdür. Orada nə yazıqdır? 32.3 O da 3 ildən 8 ilə yazır. O da hələ məlum deyil. Bəlkə də heç onu da verməyəcəklər. Mən indi inamım yoxdur. Çünki ya əgər mənim inamım o vaxt olar ki, bu hərbidə bir nizam insan olardı. Bu hadisə baş verməzdi. Da buna bu hərbisi belə olanda məhkəməsində mən inanmıram ki, düzgün olar. İndi düzdür. Bəlkə bir vicdanını, nə bilim, vallahi mən İnanmıram, bəlkə də bir vicdan... Evladını qoya gözünün qabağına deyilə. Yəni, elə bir hakim ola, bəlkə ciddi baxa, ya da işi qaytara ki, Sumqayıt Hərbi Prokuroruna sən düzgün verməmsən. 7 nəfər əsgərin orada izahat yazıb ki, onları da təzik eləyiblər. Bunlara da bilirsiniz mi nədir? Bu əsgərlərin, deməli, orada elə bir şərait yaradıqlar ki, əsgər öz sözünü deməyə Qorxur. Onlara elə tərbiyə eləyiblər. Onlara deyiblər ki, sənə gəl, bu sözü, sənə döysələr də, öldürsələr bu sözü valideynə, ya çastan qırağa çıxartma. Mən Məmmədova Nailə Cəlil qızı. Mən prezidentimlə, Mehriban xanımla,
xahiş edirəm. Əlavə də tələb edirəm. Mənim uşağımın hüquqları təmin olunsun. Mənim uşağımın nə idi günahı? 18 yaşına böyütmüşük, çatdırmışıq. O mənim arxam idi, dayağım idi. 25-i yaşı tamam olub, 26-sı günü vankomat ona çağırış pavuskası gətirib. Amma indi heç bir maraqlanmır ki, bu uşağı apardıq. Kutuda ayağınla getdi, gülə-gülə getdi, oynaya-oynaya getdi, özü istədi getdi bu uşaq. Kutuda qaytardılar 3 ay yarımdan sonra üstümüzə göndərdilər. Adında qoydular ki, intihardır. Mənim uşağım hərbini sevib getmişdi. O heç cürə intihar eləyə bilməzdi. Bunun kim taqsirkardır? Mən bu uşağı devlətə əmanət vermişdim. Devlətin orada nümayəndələri nə işə baxırdı ki, mənim uşağımı 2 dənə sıravi saldat döysün, ona işgəncələr versin. Mənim uşağım məcbur, bəlkə də heç, mən inana bilmirəm ki, o uşaq özünü asıbdır. Onu məcbur eləyiblər, o yola sürüklüyüblər. Uşaq o dərəcədə aktiv uşaq idi, mehriban uşaq idi, vətənpərvər uşaq idi. Belə işlər təkrar olduqca bütün Azərbaycan xalqında hərbiyə qarşı bir növ nifrət yaranır. Bütün Gülüstan cəmaatı o uşaqdan danışır. Hamısı deyir ki, bu uşaq belə olandan sonra hamı qorxur uşağını hərbiyə göndərməyə. Fikirləşir ki, hərbidə nəzarət yoxdur. Kimdir o 2 dənə sıravi saldat kiməsə işgəncə verir, kiməsə zülüm eləyir, onu döyür, ona pis-pis işlərə məcbur eləyirlər. Mən devlətimdən tələb eləyirəm, prezidentimdən, prokurorumdan, hamısından. Mənim uşağımın qanı yerdə qalmasın. Bu uşaqlar 3 il, 5 il alıb gedib qayıdacaq. Amma mənim uşağım ömürü gedibdir. Mən istəyirəm bu cinayət, belə cinayətlərin cəzası ağır olsun, ömürü olsun. 5 il, 10 illə qayıdıb, cavan adamdır, gedib hərbi çəkib gələcək, türməni çəkib gələcək. Bəlkə də imkanı var, heç o türmə də çəkməyəcək, kev çəkəcək. Amma mənim evladım qəbirsanlıqda yatır. 4 aydır biz qəbirsanlıqlara iz salmışıq. Yenə də tələb edirəm devlətimdən, əgər öz vətəndaşının hüquqlarını təmin eləyə bilmirsə, öz vətəndaşını qoruya bilmirsə, onu nəyə aparır o hərbiyə, niyə aparır? Sizin taxın gedişindən razıydınız mı? Biz bilmirdik, əvvəlcə başa düşmürdük. Amma indi görürəm ki, xeyir, bu uşağa işgəncə verilir. Bu uşağın o 2 nəfərlə iş bitmir. Bəs o istintak orada araşdırmalı idi ki, bunun komandiri hara baxır, bunun giziri hara baxır. Axı, mən bunu devlətə vermişdim, mən o 2 dənə çıqana verməmişdim uşağımı. Devlətin orada nümayəndəsi var, oradan əmək haqqı alır, ailəsinə çörək pul aparır. Öz evladının yerinə qoyaydı, fikirləşəydi ki, onun da bir gün evladının başına belə bir iş gələ bilər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.